Bir zamanlar Azərbaycan filmlərinin ən cəsarətli qadın siması, kinomuzun banu çiçəyi, gül çöhrəsi, əsməri olan o şəxs indi hardadır? Biri var, Leyla Şıxlinskaya. Al bunu. Yovşandı. Bunu ilə məni yada sal. Leyla Fərrux qızı Şıxlinskaya 12 iyun 1947-ci ildə Moskvada anadan olub. Atası Fərrux Sadıxov metalluq kimi fəaliyyət göstərib, Daşkəsəndəki mədən müəssisələrinin birində müdür işləyib. Daha sonra nazirlikdə çalışıb. Anası Aza Şıxlinskaya isə kosmetoloq olub. Onun 5 yaşı olanda valideynləri ayrılıb. Anası ikinci dəfə kinorejissor Tofiq Tağzadə ilə ailə qurub. Atası da ikinci dəfə evlənib. Bu evlilikdən onun 3 övladı doğulub. Gənclik illərində baletlə məşğul olan aktrisa sonradan onurğasından çox ciddi zədə alaraq bu sahədən uzaqlaşır. Kino sahəsinə istiqamətlənən Şıxlinskaya Moskvada teatrşünaslıq fakültəsini oxuyur. Davamlı balet haqqında məqalələr yazır. Azərbaycan baleti mövzusunda namizədli disertasiyası 1996-cı ildə isə doktorluq disertasiyasını müdafiə edir. O, Azərbaycan baleti haqqında 2 kitabın müəllifidir. Bunlardan biri isə Azərbaycanlı balerina Leyla Vəkilova haqqındadır. Leyla 1987-ci ildə sənətşünaslıq elmləri namizədi, daha sonra isə sənətşünaslıq elmləri doktoru fəxri adlarına layiq görülüb. 1993-cü ildə Azərbaycanın əməkdar artisti fəxri adını, daha sonra isə xalq artisti fəxri adını alıb. Aktrisa Arşın Malalan, Bağ Mövsümü, Cazibə Qüvvəsi, Dantenin Yubileyi, Dədə Qorqud, Gün Keçdi, Qəm Pəncərəsi, Qızıl Qaz filmlərinə çəkilib. Ona ən böyük məşhurluğu isə Arşın Malalan filmindəki Gül Çöhrə və Gün Keçdi filmindəki Əsmər obrazları gətirib. Qorxma xanım, mənim aşım yatdan çıxıb burada qalıb, indi onu axtarıram. Əgər burada qalıbsa, onu da itməz. 1971-ci ildə Gün Keçdi filminin çəkilişləri zamanı rejissor Arif Babayev ilə Həsən Məmmədovun sözləri çəpləşir. Babayevin Əsmərlə, yəni Leyla Şıxlinskaya ilə Oqtayın Həsən Məmmədovun öpüşməsi səhnəsini çəkmək istəyi 33 yaşlı aktyor tərəfindən etirazla qarşılanır. Maraqlıdır ki, Leyla bu epizoda razı olduğu halda Məmmədov kəskin şəkildə etiraz edir və Arif Babayevə bildirir ki, bir daha belə bir təklif etsə, filmdən imtina edəcək. Həmkarlarının dediyinə görə həmin vaxt Həsən Məmmədov ailəli imiş və həyat yoldaşını sevdiyindən bu epizoda çəkilməkdən imtina edir. Hətta bildirir ki, həyat yoldaşı da Həsən Məmmədovun sözü gedən epizoda çəkilməsinə heç nə demirdi. Amma aktyor xanımının razılığına baxmayaraq yenə də fikrini dəyişmir. Salam. Gözləmirdin. Açığın deyim ki, yox. Elə bildim ki, telegramı almamısan. Çamadanın onu? Yoxdur, heç nəyim yoxdur. Elə belə gəlmişəm. Səni görməyə. Məni? Deyilənə görə Leyla Şıxlinskayanın filmlərdə daha çox parlamasına səbəb atalığı rejissor Tofiq Tağzadə olub. Aktrisa Zenfirə Sadıqova müsahibələrindən birində qeyd edir ki, Tağzadə onu Bağ Mövsümü filminə çəkmək istəmirmiş. Mənim oynadığım hissələrin çoxunu filmdən çıxartdı. Amma Leyla Şıxlinskayanın çox kiçik bir rolu olmasına baxmayaraq, rejissor onun üçün ssenaridə olmayan əlavə səhnələr yazdı. Leyla Şıxlinskayanın yarıçılpaq şəkildə yataqda uzanıb qadınlara məsləhət verdiyi səhnə ssenaridə yox idi. Onu ayrıca Leyla üçün yazmışdılar. Qızıl zinət əşyaları taxdığı yer də sonradan artırılmışdı. Bir sözlə, film həm çox kəsilib, eyni zamanda çox da əlavə kadrlar var. Tağzadə filmi o qədər kəsdi ki, 90 dəqiqəlik nəzərdə tutulan film sonda 75 dəqiqə oldu.
Bak yatırsan. Ben hemşe böyle yatırım. Bütün günü paltarda oluruz. Beden gerek nefes alar. Yaşımıza neli vaxtıdır ki, gerek özümüze fikir veririk, yoxsa günü-gündən geri düşerik. Leyla Şıxlinskaya Azərbaycan Xalq Cumhuriyyətinin hərb nazirinin mavini General Əziz Ağa Şıxlinska ilə qohumluq əlaqələrinin olduğunu deyir. Aktrisa özü bu barədə açıqlama verərkən bildirmişdi ki, müəyyən qohumluq əlaqələrim olması barədə məlumatlar doğrudur və o həm də Məşədi Əzizbəyov adına doğum evinin qurucusu Mustafa bəy Hacı Qasımovun nəvəsidir. Yezna, salam ne verirsin? Sen hansı salamdan danışsan? Ha? Hansı salamdan danışsan? Sen yadbaz şu başınca geldin. Başın ballarına değdin. Yadbaz şu. Nereye danıştırsan? Başa düştüm de gir Səhliyalı marketine. Saskalardan hansını alıyorsun? Mangal üstü. Ağzının dadını bilirsin. Hadi o rehin veren gökte uşak su saskalar təyel çıxıp ha? Başını uşaklar için. Yiyisinler sen sen dertte gidende. Ay ondan yok böyle. Ay el bestirme, el bestirme. Dayı sen, sen dayı. Doğa. Doğa olar. Doğa var. Yağı yağısız oyu yağdı bak o. Ağacını aldılar gönderdiler. Yağ idi o ondan beri sen ondan. Lan gel alın. Kalpasaların hansıyla yiyorsun? Hamsunla ne hamsunla? Hamsunla olmadı bir 3-4 tanesi. Salami. Hlebna ya. Bu sinyuga. Sinyuga'dan 300 gram kes. Sen daysan ya kardeş sen. El bestirme. Hamsın be mənim. Et alın. Yok et çok lazımdır. Et özüm diyeceğim. Çekilmiş etten verin 2 kilo. Bir 3 kilo can eti verin. 4 kiloya yakın sümüklü et verin. Bir 5 kilo da sümüksü et verin. Ne sabah da et yemişsiniz? Sen daysan ya el bestirme. Başın için alsan. Mənim için almışsan ki. Başın için, başın balları için. Yeter başım için arasın ne boydadır. Pendir dedim var axı. Pendir var ya bu sulugundan yoktu. Evet. Onu istiyorum. Bir tane de nehre yağı, nehre yağı. Bu pazarlığı apar. Başıma dedin ne sabahta zadda geleceğim. Haftada bir defa sen böyle bir pazarlık elə gelmeme ihtiyacı yoktu. Valideynlərinin hər ikisilə yaxşı münasibətləri olan aktrisa onların mühafizəkarlığı barədə müsahibələrinin birində deyir. Anam uşaqlara qarşı sərt idi. O, ədəb, gözəl davranış qaydaları kimi anlayışlara çox diqqət yetirirdi. Atam çox mühafizəkar idi və bəzən onunla mübahisə edirdi. Belə mübahisələrin nəticəsi olaraq mən anamın soyadını daşımalı oldum. Atam qəti şəkildə mənim xoreografiya məktəbində oxumağıma qarşı çıxırdı. O həmişə deyirdi, idmana həvəs göstərsən, yaxşı olar. Kolleci bitirib, rəqqası ixtisas alanda atamla dalaşdıq. Atam deyirdi ki, mənə rəqqası qız lazım deyil. Bu peşə onun soyadını rüsva edəcək. Anam atamın mənə dediyi bu sözləri öyrənəndən sonra mənim soyadımı dəyişdirdi və mənə öz soyadını verdi. Yer şahid olsun, göy tanıq olsun. Mən sənə munusam, yaram, qıyma mənə, gidim. Gözəlim. İncə bildim. Öldürməyə mən heç səni qıyar mıydım? Öz canıma qıyardım. Sənə yox. Mən səni sınayırdım. Bu da bizim aramızda nişan olsun. Bir müddət Azərbaycan kinosunda ən tələb olunan aktrisa Leyla Şıxlinskaya kino yaradıcılığı haqqında belə deyir. Sonralar kinolara çəkilməməyi mənim ixtiyarımda olan məsələ deyildi. Bu məsələ rejissorların və senaristlərin istəyinə bağlıydı. Mənə rollar təklif elədilər, amma bir çox hallarda mənim prinsiplərimə və inanclarıma uyğun gəlmirdi. Yaxud da bəyəndiyim rollar digər aktrisalara təklif olunurdu. O vaxtlar Bakıda da az olurdum, Moskvada yaşayırdım. Olimpiya komandasında bədii gimnastika üzrə xoreograf kimi, həmçinin Balşoy Teatr məktəbində
xoreografiyadan dərs deyirdim. Aktrisa 1988-ci ildə Bakıda Rusiya Dövlət Dumasında fəaliyyət göstərən Andrey Lajinov ilə tanış olub və ailə qurur. Aktrisanın əvvəlki evliliyindən iki övladı var, qızı Jayla və oğlu Filip. Leyla Şıxlinskaya Azərbaycanın ilk özəl klinikalarından birinə rəhbərlik edib. 2002-ci ildə Humay mükafatına layiq görülüb. Hazırda Qubadakı otellərin birinin rəhbəri kimi fəaliyyət göstərir. Aktrisa 4 dəfə evli olub. O, həyat yoldaşları haqqında ona verilən suala verilişlərin birində belə cavab verib. Bəli, mən Elizabeth Taylor'a çata bilmərəm. Onun 9 xoşbəxt nigahı olub. Bəlkə verilişinizin ayağı yüngül oldu. Mən 5-cini də tapdım. Əsas sevgidir. Onsuz həyat alqara filmə bənzəyir. Xalq artisti müəyyən dövrlərdə Azərbaycan aktrisaları Amaliyyə Pənahova və Həmidə Ömərova ilə qalmaqal da yaşayıb. Müsahibələrinin birində Həmidə Ömərovanı tanımıram, Şəfiqə Məmmədovanı isə ən yaxşı aktrisa hesab edirəm fikrini səsləndirib. Daha sonra isə Amaliyyə Pənahovanın Gün Keçdi filmində onun Əsmər obrazını səsləndirməsini bəyənmədiyini vurğulayıb. Amaliyyə xanım başqa aktrisalar kimi Əsmər obrazının sınav çəkilişlərində iştirak edib. Məsələ, yaşda deyil, kim kimdən böyüdü, kiçiydi, filmdə səsləndirməni eşidəndə tükləri biz-biz oldu. Axı orada hər şey daha zərif idi. Yox, lazım deyil. Aktrisa hazırda 74 yaşındadır. Kifayət qədər baxımlı qadın olan Leyla xanım ona cavan qalması ilə bağlı verilən suallara belə cavab verib. Çox rəfiqəm olmayıb, vaxtım olmayıb oturum, qeybət eləyim. Hər zaman çalışmışam, hər zaman işləmişəm. Mən də plastik əməliyyat etdirmişəm, bunu deməkdən çəkinmirəm. Bir vaxt isə ağır əməliyyat keçirdim və çox çəki itirdim. Göz altında sallanmalar yarandı, aradan qaldırdım. Nə olsun, lazım gələcək, yenə əməliyyat eləyəcəm. Niyə çəkinirsiniz? Plastik əməliyyat eləmişsiniz, yaxşı eləmişsiniz. Leyla xanıma öz dövrünün Azərbaycan kinosunu, sənət ehtirasını yenidən ekranlarda görməsini arzu edirik. Cad oğlum yer basmayıb yeriyə Basmayıp geriye Başım baktı, evim baktı sevgilim Başım baktı, evim baktı sevgilim